Ağacada Azər dedi ki, gid ara şikayət edirsiniz eləyin. Biz heç kimdən qorxmuruq. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Adəm Həsənov Cilan Seramik MMC-dən şikayətçidir. Vətəndaş iddia edir ki, onu heç bir səbəb görmədən işdən azad ediblər. Şirvan şəhərinin sakini Həsənov Adəm Həsənov oğlu Acıqabur rayonu Cilan Seramik MMC-sindən şikayətçiyəm mən. 2013-dən 2017-dən Acıqabur rayonu Cilan Seramik MMC-sində işləyirdim. Pişirmə sexində fəaliyyət. Mən ailəliyəm, 3 dənə körpə uşağım var, 2 qızım var, bir oğlum var. Qızımın biri xəstədir, 50 ildir pensiya alır, 150 manat. Mən orada işləyə-işləyə, Cilan Seramikdə, mən uşağımı Bakı şəhərinə 5 nömrə aparıb gətirirdim 2013-dən 2017-dən. 2017-nin avqustun 18-ci mənim uşağım prins tutdu, təcili Bakıya getməli oldu. Mən iş yerimdə dayanmadım. Götdüm apardım Bakı şəhərinə, xəstəxanaya. Bir gün işdən qaldım mən. Bakı şəhərindən qayıtdım, uşağımın xəstə kağızını götürdüm, getdim işimə. İçəri girmək istəyirdim, axıranda mənə içəri bıraxmadı. Dedi, Ağazadə Azər səni içəri bıraxmır. Ağazadə Azər də orada Adilqadır deyim. Mən çox gözəl oldum orada. Götdüm, zəng elədim Ağazadə Azərə. Dedim, mənə axıranda bıraxmır işimə. Dedi, mən tapışırmışam. Dedim ki, Həsənov Adəm gələndə içəri bıraxma. Dedim, niyə görə? Dedi, dur orada gəlləm. Mən çox gözləməli oldum orada. Bir saatdan sonra nazla gəldi, məni qəbul elədi. Getdim otağına. Dedim, niyə görə də? Mən şahım xəstədir, öz üzə bilirsiniz. Cilan Seymin rəhbəri Qəniyev Anar da bilirdi. Cilan Seymin prezidenti Mirzə Evməlim də bilir ki, mənim şahım xəstədir. Dedi ki, İşdən çıxardı. Dedim, niyə görə də? Mən bir günə ötürü adam işdən çıxartmazlar. Günümdən kəz, maaşımdan kəz. Uşağımın xəstə kağızını çıxartdım, göstərdim, baxmadı. Məni heç nə üstündən dedi, işdən çıxmasın, ərizə yazmasın, sənin tırdabı ilə əkələyəcəm. Hədə qorxu gəldi, mənə təzi göstərdi. Məni heç nə üstündən işdən çıxartdı. Dedi, Cilan Seymin prezident Mirzə müəllimi göstərişidir, xəbər vermişdi. Deyib ki, Həsən o adəmi çıxardmışdı. Evin müəllim də Cilan Holger'da oturur ofisə. Cilan Seramik rəhbəri Qəni Banar da Cilan Seramik'da oturur. Dedim ki, xahiş elədim, yalvardım ki, mən bir günə ötürü adam işdən çıxartmazlar, maaşımdan kəs, günümdən dedi, mümkündür. Mənə təzi göstərdilər, məni heç nə üstünə, bir günə ötürü məni heç nə üstünə işdən azad elədilər. Bunlar. Mən Cilan Seramik rəhbəri Qəni Banar müəllim yanına girməsini mənə qəbul eləmədi. Peşman gəldim evə, valideynlərim getdi, Cilan Seramik rəhbəri Anar müəllimin yanına girmək istədi, qəbul eləmədi valideynlərimi. Ağacada Azər qəbul elə ki, çox xahiş elə də, yalvarda, deyir ki, səhv deyib də, bir gün övdə adam işdən çıxadı, onun uşağı xəstədir, özü də bilirsin, onun uşağın xəstə kağızı da var, dedi, mümkündür.